Şabran rayon Akademik Zərifə Əliyeva adına küçədə yerləşən Mədəniyyət və İstirahət Parkında Novruz bayramı münasibəti ilə ümumrayon şənliyi keçirilib. Tədbirdə xalqımızın milli adət ənənələrinə uyğun mərasimlər nümayiş etdirilib. Mərasim iştirakçıları milli adət ənənələrimizə uyğun olaraq yun darıyan, nehrə çalxalayan, yuxa, fəsəli bişirən xanımlarla bayramlaşıb, xalqın adət ənənələrini özündə əks etdirən əl işləri sərgisi və tariximizdən xəbər verən eksponatlarla tanış olublar. Bayram tonqalı yandırıldıqdan sonra milli geyimli gənclər yallı gediblər. Bu bayram bizə ulu babalarımızdan qalmış və biz çalışırıq ki, bunu gələcək nəslə ötürək. Novruz bayramı bizim qədim tarixə malik bayramlarımızdan biridir. Bu münasibətlə Respublikamızın hər yerində belə gözəl tədbirlər keçirilir. Hər il olduğu kimi Şabran rayonunda da bu günləri gözəl, təntənəli, böyük sevinclə qarşılanan Novruz bayramına həsr olmuş tədbir bugün nümayiş olunur. Biz bu bayram münasibəti ilə bütün xalqımızı təbrik edirik. Xoş günlər, bol ruzi, bərəkət arzulayırıq. Kösa və Keçəli humoristik səhnələri və idmançıların təqdim etdikləri nömrələr şənliyi daha da canlandırır. Bahar qızı da bayram münasibəti ilə rayon sakinlərini təbrik edib. Bayram tədbiri Mədəniyyət və İncəsənət nümayəndələrinin təqdim etdiyi geniş konsert proqramı ilə davam etdirilib. Könül Məmmədova, İlmar Nəbiyev, Şabran.